Bizdə bütün suallara cavab var. Ən çətin suallara da mikrofon qarşısında Vəkillər kolleqiyasının üzvü hüquqşinas prof. Məramdski. Yetkinliyin yaşına çatmamış övladımın adına ev ala bilərəm? Bəli, ala bilərsiz. Belə ki, 14 yaşı tamam olmamış, yetkinlik yaşına çatmayanların, ha belə, məhkəmə tərəfindən fəaliyyət qabiliyyəti olmayan sayılmış Fiziki şəxslərin adından əqdləri yalnız onların qanuni nümayəndələri olan valideynləri, övladlığa götürənləri və qəyyumları bağlaya bilər. Müqavilədə yetkinlik yaşına çatmamış şəxsin yaşı, həbələ müqaviləni onun adından bağlayan şəxsin səlahiyyəti, yəni qohumluq əlaqəsini təsdiq edən sənəd və ya məhkəmə qətnaməsi əlavə olunur və bu məlumatlar müqavilədə əks olunur. Bu müqavilə qanuni nümayəndə, yəni valideyn və ya yum tərəfindən imzalandıqdan sonra notariat qaydasında təsdiq edilir. 14 yaşından 18 yaşınadək olan yetkinlik yaşına çatmayanlar və məhkəmə tərəfindən fəaliyyət qabiliyyəti məhdudlaşdırılmış şəxslər, qanunun nümayəndələrinin, validenlərdən biri öldükdə isə və ya xəbərsiz vəziyyətə düşdüysə, bu halı təsdiq edən müvafiq sənədlər olduqda onlardan yalnız birinin, habelə övladlığa götürən və ya himayətin razılığı ilə bu əqdləri bağlaya bilərlər. Yəni 14 yaşına qədər yalnız valideynin tərəfindən 14-dən 18-ə qədər valideynin razılığı ilə özü bağlaya bilər. Razılıq barədə ərizə həmin notarial ofisində notarial qaydasında təsdiq edilməlidir. Bundan sonra əhd yetkinlik yaşına çatmamış və ya himayədə olan şəxs tərəfindən imzalanmalıdır. Valdınlar tərəfindən yetkinin yaşına çatmamış uşaqlara məxsus olan əmlakə sərancan verilməsinə dair müqavilələrdirsə, yəni burada söhbət gedir də alınmasından, digər müqavilələr rəsmiləşdirərkən, məsəl üçün satılması, icarəyə verilməsi, eyni bu qaydalar tətbiq edilir. <yazı>